Kapitan Grant'ın uşaqları, birinci hissə, 12-ci fəsil. Dəniz səthindən 1200 fut yüksəkdə. Çilidən keçmək indiyə qədər heç bir çətinlik törətmirdi. Ancaq bu yerdən başlayaraq dəstə uca dağlara dırmaşmaqla əlaqədar olan bütün maniyyə və təhlükələrə məruz qalırdı. Burada təbiətlə amansız mübarizə başlanmalı idi. Yola düşməzdən qabaq çox mühüm bir məsələni həll etmək lazım gəldi. And sıra dağlarının hansı keçidindən istifadə etməli. Bu məsələ ən əvvəl Katapasa təklif edildi. Mən sıra dağların bu hissəsində yalnız iki keçilə bilən keçid tanıyıram, deyə o cavab verdi. Valdivia Mendoza tərəfindən kəşf edilmiş Arica keçidimi, deyə Paganel soruşdu. Doğrudur. Bir də cənubda olan Viarica keçidi, bəli. Ancaq dostlarım, deyə coğrafiyaşünas davam etdi. Hər iki keçidin nöqsanı budur ki, bu keçidlər bizi bu xəttdən sapmağa məcbur edəcəklər. Birinci keçid bizi şimala, ikinci keçid isə cənuba aparacaqdır. Siz bizə üçüncü bir keçid təklif edə bilərsinizmi, deyə mayor soruşdu. Əlbəttə, deyə Paganel cavab verdi. 37 dərəcə 30 dəqiqə, yəni bizim yolumuzdan yarım dərəcə kənarda vulkanlı yamacda yerləşmiş Antuco keçidi. Bu keçid 6000 fut yüksəklikdədir. Glenarvan, çox gözəl, dedi. Katapas, siz Antuco keçidini tanıyırsınızmı? Bəli, ser. Mən bu keçiddən keçməli olmuşam. Ancaq bu keçid haqqında ona görə danışmadım ki, burdan yalnız hindli çobanlar dağın şərq yamacından malqara keçirmək üçün istifadə edirlər. Nə olar dostum, deyə Glenarvan cavab verdi. At, qoyun və öküz keçən yerdən biz sözsüz keçə bilərik. Beləliklə, Antuco bizə düz getməyə imkan verirsə, onda bu keçidi seçməliyik. Yola çıxmaq üçün dərhal işarə verildi və dəstə kristallaşmış əhəng daşından ibarət olan iki sal qaya arasında yerləşmiş Las Lejas dərəsinə girdi. Yamac maylı olduğu üçün buradan başlayan yoxuş demək olar ki, hiss edilmirdi. Saat 11 radələrində dəstə balaca və çox mənzərəli bir gölü keçməli oldu. Bütün ətrafdakı bulaqlar gəlib bu gölə tökülürdü. Bunlar sakit bir şırıltı ilə axıb gölün suyuna qarışaraq yox olurdular. Gölün üst tərəfində geniş bir düzəngah var idi. Düzəngahda qalın ot bitmişdi. Adətən burada hindilər sürülərini otarırdılar. Bir az sonra dəstə bir bataqlığa düşdü və qatırların duyğusu sayəsində bu bataqlıqdan sağ salama çıxdı. Saat 1-də vaxtilə qayanın yalında qürurla yüksələn Balinero qalasının xarabalıqları göründü. Dəstə dayanmadan onun yanından ötüb keçdi. Yoxuş getdikcə artır, daşlı torpaq başlayır və daşlar qatırların dırnaqları altından qaçaraq gürultu ilə aşağı yuvarlanırdı. Saat 3-ə yaxın səyyahlar 1770-ci il üsyanı zamanı uçurulmuş daha bir qala gördülər. Paganel dedi, görünür dağlar insanları lazımınca müdafiə etmirlər ki, dağlarda üstəlik də qalalar tikmək lazım gəlmişdir. Bu andan yol çətinləşməyə başladı və hətta təhlükəli olmağa başladı. Yoxuş bir az da sərtləşdi, cığırlar ensizləşir. Dərin uçurumlar görünürdü. Qatırlar yolu iyləyirmiş kimi başlarını aşağı salaraq ehtiyatla addımlayırdılar. Dəstənin adamları zəncir kimi bir-birinin ardınca düzülürdü. Bəzən Madrila kəskin bir döncənin dalında gözdən itir və bu zaman dəstə qabaqdan gələn zınqrov səsi ilə irəliləyirdi.
Yoxuşun girinti çıxıntıları üzündən bəzən yolçular ikiyə bölünməli olurdular. Və buna görə də dəstənin başında gedən katapas dəstənin arxa axırınca gələn peyonlara keçilməz bir uçurumun o tayından danışmalı olurdu. Bu uçurumun isə enli 3-4 metr, dərinliyi 200 metr və daha çox idi. Yaşıllıq burada daşların hücumu ilə hələlik müvəffəqiyyətlə mübarizə edirdi. Ancaq tezliklə mədən hökmranlığının yaşıllığa qalib gələcəyi hiss olunurdu. Soyumuş lava axınlarına daha tez-tez təsadüf edildiyindən Antuko yanardağının yaxında olduğu bəlli olurdu. Adama elə gəlirdi ki, bir-birinin üzərinə qalıqlanmış qayalar indicə uçacaqdır. Müvazinət qanunlarına zidd olaraq onların belə uzun müddət uçmamaları adamı ancaq təəccübə gətirirdi. İlk zəlzələ zamanı yer simasını tamamilə dəyişəcəyi şübhəsizdir. İstinadgahı olmayan bu şiş dağlara, yana əyilmiş dağ zirvələrinə, cələkötür dağ daş günbəzlərinə baxdıqda dağ yaranma prosesinin burada hələ qurtarmadığı aydın görünürdü. Belə bir şəraitdə yolu tapmaq asan deyildi. Tez-tez baş verən zəlzələlər yolun şəklini daima dəyişir, işarə qoyulmuş yerlər itirdi. Ona görə də Katapas yol seçməkdə çox vaxt tərəddüd edirdi. O, dayanaraq yolun istiqamətini qayalardan soruşurmuş kimi ətrafına baxıb daşlı torpaqda cığır izi axtarırdı. Glenarvan bir addım da olsun bələdçidən ayrılmırdı. O, daima dəyişən relyef şəraitində səmt tapmağın Katapas üçün çox çətin olduğunu anlayırdı. Glenarvan onu dindirməyə cürət etmirdi. Ürəyinin dərinliyində bələdçinin yaddaşından və biliyindən daha çox qatırların duyğusuna ümid edirdi. Beləliklə, dəstə təvəkküllü bir neçə saat dolandı. Bu dolanma nəticəsində səyyahlar dağın getdikcə yuxarısına dırmanırdılar. Ancaq Katapas birdən dayandı. İrəli getməyə yol yox idi. Dəstə bir tərəfi uçmuş qaya parçaları ilə bağlı dar bir keçidə düşmüşdü. Katapas diqqətlə qayaya baxdı. Çıxış yolu tapmayıb qatırdan enərək əllərini döşündə çarpazladı. Glenarvan qatırını onun yanına sürdü. "Siz azmışsınız, nədir?" deyə soruşdu. "Yox, ser," deyə Katapas cavab verdi. "Lakin biz ki Antuko keçidinə çatmamışıq. Əksinə biz keçidin lap özündəyik." "Səhv etmirsiniz ki?" "Mən səhv etmirəm. Bu da hindilərin qalamış olduqları tonqalın qalıqları, bu da qoyun və at ayağının izi. Demək, bu keçid keçilməzdir. Axırıncı zəlzələyə dək buradan keçmək olurdu. İndi isə keçilməzdir. Qatırlar üçün keçilməzdir. İnsanlar isə keçə bilərlər," deyə mayor etiraz etdi. "Bu öz işinizdir," deyə Katapas cavab verdi. "Məndən asılı olan hər şeyi etdim. Mən qatırları geri döndərməyə və istəsəniz And dağlarının digər keçidi ilə aparmağa hazıram. Bu bizi neçə gün yubadar?" "Ən azı 3 gün." Glenarvan dinmədən Katapasa qulaq asırdı. Katapas öz borcunu vicdanla yerinə yetirmişdi və Antuko keçidinin qatırlar üçün keçilməz hala düşməsində o müqəddisir deyildi. Ancaq Katapas geri qayıtmağı təklif etdikdə, Glenarvan yol yoldaşlarından soruşdu. "Hər bir çətinliyə qatlaşaraq bu keçiddən keçməyə razısınızmı?" "Biz sizin dalınızca getməyə hazırıq," deyə hamısının əvəzindən Tom Austin cavab verdi. "Hətta sizdən qabaqda getməyə hazırıq," deyə Paganel əlavə etdi. "Axı bizim son məqsədimiz nədir? Məqsədimiz sıra dağları keçməkdir. Bir də ki, dağın o tayındakı yamaca enmək üçün olduqca münasibdir. Biz dağı enən kimi pampaslardan keçməklə
Pampaslardan keçməkdə bizə bələdçilik etməyə hazır olan Bagenoslar və yerli şəraitə alışmış gözəl Argentinatlar taparıq. Heç də götür-qoy etmədən irəli getməyi təklif edirəm. İrəli, deyə Glenarvan, Glenarvanın yol yoldaşları bir ağızdan qışqırdılar. Siz bizimlə gedirsinizmi, deyə Glenarvan Katapastan soruşdu. Mən qatır sürənəm, deyə o cavab verdi. Özünüz bilərsiniz. Paganel dedik, bələdçi olmadan da keçinərik. Keçidin o tayında bir cığır taparıq və mən kordilyerlərdə gəzən hər hansı bir bələdçidən pis olmayaraq sizi sıra dağların ətəyinə çatdırmağı boynuma götürürəm. Glenarvan Katapasın haqq hesabını verib, razılıqla onu, peonları və qatırları buraxdı. Səfərin 7 iştirakçısı silahları, alətləri və kiçik ərzaq ehtiyatını öz aralarında bölüşdürdü. Hamının razılığı ilə təcili olaraq dağa qalxmaq və lazım gələrsə bütün gecəni durmadan dırmaşmaq qərarı alındı. Qatırların getməsi üçün mümkün olmayan bir cığır, ilan kimi qıvrılaraq dərənin şərq səddi boyu yuxarı qalxırdı. Bütün çətinliklərə baxmayaraq, 2 saat dırmandıqdan sonra Glenarvan və onun yol yoldaşları yolun qabağını kəsmiş qayadan aşdılar. Paganelin ümidinə baxmayaraq, onlar heç bir yerdə köhnə bir cığır tapa bilmədilər. Zəlzələ burdan keçmiş insanların ayaqlarının bütün izlərini məhv edib, ətrafdakı hər şeyin şəklini dəyişmişdi. Coğrafiyaşünas çox məyus oldu. Bu dəstəni hündürlüyü 11-dən 12.006 futa qədər olan Kordilyer sıra dağlarının təpəsinə qalxan çətin yoxuşu dırmanmağa məcbur edirdi. Xoşbəxtlikdən ilin fəsli buna kömək edirdi. Göyün üzü şəffaf idi və külək əsmirdi. Qışda may ayından oktyabr ayına dək bu yoxuşu çıxmaq qətiyyən mümkün olmazdı. Bu yerlərə xas olan Temporales adlı müthiş qasırğalı küləklər onları sağ buraxsaydı belə, soyuq burada ehtiyatsız davranan səyyahların axırına çıxardı. Bütün gecəni dağa dırmanmalı oldular. Səyyahlar güclə hiss edilən çıxıntılardan yapışaraq dik divarlara çıxırdılar. Onlar yarıqlardan tullanırdılar. Çiyinləri nərdivan xidmətini görür, bir-birinə yapışmış əllər kəndiri əvəz edirdi. Bu qorxmaz adamlar bəzən çıxış etməzdən əvvəl gicəlləndirici trüklərlə məşq edən kəndirbazları xatırladırdılar. Wilsonun çevikliyi və Mülredinin gücü lap yerinə düşmüşdü. Bu iki qoçaq Şotlandiyalı hər yerdə imdada çatır, hamıya kömək edirdi. Onların cəsarəti və sonsuz sədaqətləri balaca dəstəni min dəfələrlə fəlakətdən qurtarmışdı. Glenarvan gözünü Robertdən çəkməyib, uşaqlıq qızğınlığının onu ehtiyatsız bir hərəkətə sövq etməsindən qorxurdu. Ehtiyatsız edilən hərəkət isə bu şəraitdə qorxulu ola bilərdi. Paganel əsl fransız coşğunluğu ilə qabağa düşüb dırmanırdı. Mayora gəlincə o növbəti maniyəni dəf etmək üçün lazım gələn qüvvədən bir zərrə də artıq qüvvə sərf etməyərək mütənasib bir şəkildə hərəkət edirdi. Budur, artıq bir neçə saatdır ki, dağa dırmandığını o duyurdumu? Bunu inamla demək olmazdı. Bəlkə də ona elə gəlirdi ki, o dağdan enir. Səhər saat 5-də barometr balaca dəstənin 7500 fut hündürlükdə olduğunu göstərdi. Ağac bitkiləri burada qurtarırdı. Səyyahlar burada şinşil pişiyi adlanan sıx və çox yaraşıqlı tükü olan balaca, sevimli və ürkək gəmirici heyvanlara da rast gəlirdilər. Ərəb dovşanına oxşayan bu balaca heyvanın
ağacların başı ilə necə çevikliklə və nə qədər incə bir əda ilə atılmasına tamaşa etmək adama ləzzət verirdi. Bu quş deyilsə, dörd ayaqlı da deyildir, deyə Paganel qeyd etdi. Bununla belə bu balaca heyvanlar burdakı heyvanlar aləminin son nümayəndələri deyildilər. 9000 fut hündürlükdə daimi qarlar sərhəddində səyyahlar bir sürü olduqca gözəl, münasib bədənli, məğrur, duruşlu, incə tüklü, buynuzsuz keçi sürülərinə rast gəldilər. Onlara heç yaxınlaşmaq belə mümkün deyildi. Onlara baxar-baxmaz, göz qamaşdırıcı ağqar xalısının üzəri ilə səssizcə sürüşərək qaçdılar. İndi dağların şəkli tamamilə dəyişmişdi. Sınmış yerləri göy rəngə çalan böyük buz qayaları gündüzün ilk şualarını özündə əks etdirirdi. Dağa dırmaşmaq getdikcə daha təhlükəli olurdu. Addım atmazdan əvvəl qarın altında uçurum olmadığına inanmaq üçün səyyahlar əllərindəki ağacı qara batırmalı olurdular. Wilson dəstənin başında gedirdi və onun dalınca düzülmüş yol yoldaşları addımlarını ancaq onun izi ilə atmağa çalışırdılar. Adamlar bərk danışmaqdan qorxurdular, çünki balaca bir səs havanı titrədərək 7-8 fut hündürlükdə onların lap başı üzərində asılmış qar yığınının uçmasına səbəb ola bilərdi. Onlar hələ kolluqlar zonasında idilər. 1500 fut yüksəklikdə kolların yerinə cürbəcür otlar tuturdu. 11000 fut yüksəklikdə isə bu bitkilər də yox olur və torpaq tamamilə çılpaqlaşırdı. Səyyahlar gündə yalnız bircə dəfə səhər saat 8-də dincəlmək üçün dayanırdılar. Yeni qüvvə toplamaq üçün cəld səhər yeməyi yeyib, hər addımda daha qorxunc olan təhlükələri dəf edə-edə onlar yenidən dağa dırmanırdılar. Onlar cah dik qayalara dırmanmalı, cah baxanda dərinliyindən adamın gözü qaralan uçurumları keçməli olurdular. Bir çox yerlərdə baş vermiş fəlakətlərin dilsiz şahidi olan taxta xalçalı xaçlara rast gəlirdilər. Gündüz 2-yə yaxın dəstə çılpaq zirvələrin arasında yerləşmiş böyük, tamamilə boş bir sahəyə gəlib çatdı. Hava quru, göy parlaq mavi rəngdə idi. Belə yüksəklikdə yağış yağmazdı və buxarlar qar yaxud da dolu şəklində yerə tökülərdi. Bir neçə bazalt və porfir daş skelet sümükləri kimi ağ örtük arasında orada-burada qar alırdı. Soyuğun təsirindən qneys parçaları bəzən bu seyrək atmosferdə güclə eşidilən boğuq bir çatırtı qopararaq qırıq-qırıq olurdu. Mərdliyinə baxmayaraq, balaca dəstə lap taqətdən düşmüşdü. Glenarvan yol yoldaşlarının yorğunluqdan yıxıldıqlarını görərək, tədbirsizlikdən dağın belə uzaq yerinə gəlib çıxmasına təəssüf etməyə başladı. Robert yıxılmamaq üçün var gücünü sərf edirsə də daha getməyə taqəti olmadığı aydın görünürdü. Gündüz saat 3-də Glenarvan dayanmaq əmrini verdi. Dayanmaq təklifini etməyə birinci olaraq heç kəsin cürət etmədiyini gördükdə o, dincəlmək lazımdır, dedi. Buranın harasında dincələcəksən, deyə Paganel soruşdu. Ətrafda bir dənə də olsun daldalanacaq yer yoxdur. Buna görə də heç olmasa Robertin xətrinə dayanmaq lazımdır. Yox, yox, ser, mənə görə dayanmayın, deyə qoçaq oğlan cavab verdi. Hələ yeriyə bilirəm. Paganel dedi, oğlum, biz səni çiynimizdə apararıq. Ancaq nə cür olursa olsun, biz özümüzü şərq yamacına çatdırmalıyıq.
bəlkə orada bir düşərcə tapa bildik. Mən zənn edirəm ki, bizə ən çoxu 2 saat da yol getmək lazımdır. Paganelli hamı şərikdirmi, deyə Glenarvan soruşdu. Hamı, deyə Glenarvanın yol yoldaşları bir səslə cavab verdilər. Mülredi, uşağın qayğısını mən çəkərəm, deyə əlavə etdi. Dəstə yenidən yola düşdü. Dağın təpəsinə çıxmaq 2 əziyyətli saat daha çəkdi. Seyrək hava onların nəfəs almaqlarını çətinləşdirirdi. Bədənin xaricindəki atmosfer təzyiqi ilə daxili təzyiqdən bədənin xaricindəki atmosfer təzyiqi daxili təzyiqdən az olduğu üçün adamların dişinin dibindən qan sızırdı. Ciyərlərə lazım olan miqdarda oksigen udmaq üçün tez-tez nəfəs almaq lazım gəlirdi. Bu isə çox yorucu idi. Səyyahların iradəsi nə qədər qüvvətli idisə də, onların hətta ən möhkəmlərinin belə zəifləməsi dəqiqəsi çatdı. Axırda bədbəxtlikdən hamının başı gicəllənməyə başladı. Bu, insanları nəinki fiziki qüvvədən, hətta mərdlikdən belə məhrum edən dağ xəstəliyinin qorxunc carçısı idi. Bədəni bu dərəcəyə qədər yormaq yaramazdı. Çox çəkmədən adamlar tez-tez büdrəməyə başladılar. Yolçulardan bəziləri yıxılıb artıq qalxa bilmir və dizləri üstə sürünə-sürünə gedirdilər. Yorğunluq dəqiqə bədəqiqə uzanan bu keçidə son verməli idi və Glenarvan bu yurtsuz, yuvasız yerdə onun dəstəsini uçsuz, bucaqsız qar sahəsində nələr gözlədiyini dəhşətə gəlmədən düşünə bilmirdi. Çox çəkmədən gecənin kölgələri dağların tutqun təpələrinə dırmandı və bu tənha yerlərdə daima hökmranlıq sürən soyuq yolcuların iliklərini işlədi. Bu zaman mayor əlini Glenarvanın çiyninə qoyub sakitliklə "Daxma," dedi. 12-ci fəslin sonu.